Azərbaycan Tibb Universiteti Əczaçılıq Kimyası Kafedrası. Əczaçılıq Kimyası 4 fənli 5-ci mühazirə mövzu Turin tələbələri mühazirəçi Əczaçılıq Kimyası Kafedrasının baş müəllimi Əczaçılıq Zəhfəsi doktoru Fuad müəllim. Bugünkü mühazirə aşağıdakı törəmələri əhatə edir. Purin törəmələri, guanin törəmələri, purin nukleozidləri, purin törəmələri olan antimetabolit tipli preparatlar. Purin. Purin heterosikldir. İki digər, yəni heterosiklik növbədən ibarətdir ki, onlardan biri imidazol, digəri isə pirimidin. Və öz quruluşuna görə iki izomer şəklindədir. 9H purin və 7H purin şəklində. Yəni tibb təcrübəsində həm 9H purin, həm də 7H purin törəmələri tətbiq olunurlar. Purin törəmələrinin alkaloidləri, yəni purin törəmələri alkaloidlərə, ksantin törəmələrə aiddir. Yəni ksantin 2,6 dioksipurin deməkdir. Purin alkaloidləri əsasən 3 maddələrlə təmsil olunur. Bunlara aiddir kafein, teobramin və teopirin. Qeyd etmək lazımdır ki, ksantin, yəni 2,6 dioksipurin özü iki formada ola bilər. Enol formasında ola bilər və keton formasında ola bilər. Necə ki, bundan əvvəlki mövzularda, məsələn, pirimidin mövzündə biz ketonol formaları görürdük tautan birləşmədən. Elə də purin də bu deməli izomer formasında ola bilər və nəticədə təbii ki, purin törəmələrinin də bir hissəsi enol formada olanlardır, bir hissəsi də keton formalarda olan purin törəmələridir. Nəzər çatdırmaq istəyirəm ki, hazırda molekulunda purin əsasları olan nukleyin turşularının antimetabolitləri konsepsiyası əsasında son illər çoxsaylı guanin törəmələri, güclü antivirus xasiyyətinə malik preparatlar tibb təcrübəsində istifadə olunur. Eyni zamanda 6-9 əvəzli purin törəmələri, 9H purin törəmələri tibb təcrübəsində geniş istifadə olunurlar. Purin alkaloidlərinə 3 təbii birləşmə, kafein, teobramin və teofilin. Onlar nə ilə bir-birinlə fərqlənir? Aslında, deməli, dediyim kimi, onlar ksantin törəmələridir. Sadəcə fərqli cəhətləri metil qruplarının olması və təbii ki, nəinki olması, həm sayı, həm də yerləşməsi. Belə ki, kafeinin tərkibində 3 metil qrupu vardır. Bu qruplar 1-ci, 3-cü və 7-ci vəziyyətdədir. Ona görə də kafeinin kimyəvi adı 1-3-7 trimetil ksantindir. Teobramində 2 metil qrupu vardır. Onlar yerləşir 3-cü və 7-ci vəziyyətdə. Ona görə də teobraminin kimyəvi adı 3-7 dimetil ksantindir. Teofilində də 2 metil qrupu mövcuddur, amma onlar 1-ci və 3-cü vəziyyətdədir. Ona görə də teofilinin kimyəvi adı 1-3 dimetil ksantindir. Göründüyün kimi bu birləşmələrin hər üçündə 3-cü vəziyyətdə mütləq metil qrupu var. 1 ilə 7-ci vəziyyətdə nasıl olaraq həmin birləşmələr bir-birindən fərqlənirlər. Kafein ilk dəfə 1819-cu ildə Runge tərəfindən kəşf olunub. Teofilin ilk dəfə 1889-cu ildə Kolsi tərəfindən. Teobramin isə 1889-cu ildə qəhvə toxumları və çay yarpaqlarından alınmışdır. Ümumiyyətlə qeyd etmək lazımdır ki, göstərilən alkaloidlər çay yarpaqlarında, qəhvə və kola toxumlarında, həmçinin kakao paxlananında vardır. Çay yarpaqlarında və qəhvə toxumlarında kafeinin miqdarı 1-3% qədərdir. Kakao paxlananında isə teobraminin miqdarı 2% qədərdir. Çay yarpaqlarında kafein ilə yanaşı az miqdarda teobraminlə teofilin və ksantin də müəyyən miqdarda vardır. Bildirmək istəyirəm ki, çay istehsalı tullantıları kimi əmələ gələn çay tozundan və qırıntılarından kafein əldə etmək mümkündür. Qeyd etmək lazımdır ki, təbii xammallardan kafeinin alınması bir neçə üsulla həyata keçirir. Onlardan biri də əks axınlı ekstraksiya üsuludur ki, sulu ekstrak qaçışıqlardan təmizlənir, ballast maddələr, qurğuşun, kalsium və magneziyum duzları köməyi ilə çökdürülür, filtrat buxarlandırılır, sonra isə soyudulmuş sulu məhlullardan təkrar kristallaşma yolu ilə kafein alınır. Oxşar üsulla kakao paxlanılanda teobramin almaq mümkündür. Hazırda
bu alkaloidlerin sintezi için iki üsul təklif olunur. Biri tam sintez üsuludur, digər isə yarım sintez üsuludur. Tam kimyəvi sintez üsulu, yəni purin alkaloidlerin tam kimyəvi sintez üsulu 1900-cü ildə Alman alimi Traube tərəfindən təklif olunmuşdur. Bunun üçün istifadə olunan ikin xam mal kimi dimetil sidik cövhəri və sian asetat turşusudur. Bu reaksiyalar nəticəsində, yəni Traube üsulunun xüsusiyyəti ondan ibarətdir ki, biz ilk öncə tiafilini, sonra ondan lazım olsa tiabramini, kofeini sintez edirik. Əgər ilk mərhələdə kondensləşmə üçün sidik cövhəri götürülərsə, son məhsul kimi, yəni alınan məhsul kimi ksantin olacaq. Ksantini dimetil sulfat ilə 8-9 pH-da metilləşdirdikdə kofein, 4-7 pH-da metilləşdirdikdə isə tiabramin alınır. Deməli, tam purin törəmələrinin tam kimyəvi sintezi üçün Traube üsulundan istifadə olunur. Digər üsul yarım sintez üsuludur. Burada xam mal kimi istifadə olunan sidik turşusu sintez vasitəsilə karbamid və asetalın 110 dərəcə temperaturda kondensləşməsi nəticəsində və ya quş zılı var, deməli quş zılı var, deməli guana deyirlər buna. Bax, ondan guanadan alırlar. Belə ki, guanada müxtəlif məlumatlara əsasən 25% dək deməli onun miqdarı çatır və sidik turşusunun formamidlə işlədikdə ksantin alınır ki, onu da müəyyən şəraitdə metilləşdirməklə kofein və tiabramin sintezi olunur. Kofein alınmasında metilləşmə prosesi pH 8-9'da, tiabramində isə kalium hidroksid və metanol iştirakı olmaqla 60-70 dərəcə temperaturda aparılır. Beləliklə, yarım sintez üsuluyla biz həm kofeini sintez edə bilirik, həm tiabramini sintez edə bilirik. Kofein, tiamin. Kofein ağ, parlaq, iynəvari kristal və ya ağ kristal paraşoktur, acı dadlıdır. Havada tədricən kristallaşma suyunu itirir. Qızdırdıqda sublimə olunur. Suda tədricən, yəni 1-in 60-a nisbətində həll olur. İsti suda və xloroformda asan, spirtdə orta, efirdə çox az həll olur. Ərimə temperaturu 235-238 dərəcə Selsiyum deməli intervalındadır. Kofeinin enli təyinatına aparılması üçün müxtəlif üsullardan istifadə olunur. Qeyd etmək lazım ki, ksantin törəmələrinin enlinin təyinində oksidləşmə, kötürmə və kompres amələ gətirmə reaksiyalarından geniş istifadə olunur. Təbii ki, purin törəmələri üçün ən səliqəli reaksiya mureksid sınağı reaksiyasıdır. Belə ki, enli təyinatında bütün birləşmələrin demək olar ki, enli təyinatında məhz deməli bu reaksiyadan istifadə olunur. Deməli, mureksid sınağının əsas xüsusiyyəti ondan ibarətdir ki, reaksiya nəticəsində sonda tetra metil mureksid deyilən bir maddə əmələ gəlir. Başqa cür desək, tetra metil purpur turşusunun ammonium duzu. Bu deməli əmələ gələn maddə al qırmızı rəngə malikdir və bu reaksiya purin törəmələrinin təyinatında səciyyəvi reaksiya kimi istifadə olunur. Purin törəmələrinin, yəni kofeinin konkret desə, enli təyinatı üçün digər təyinatçılarından da istifadə olunur. Belə ki, tanının məhlulu ilə kofein ağ rəngli çöküntü verir. Preparata yod məhlulu əlavə etdikdə çöküntü və bulanlıq alınmamalıdır. Bir neçə damcı duru klorid turşusu əlavə etdikdə qonur çöküntü alınır. Çöküntü qələm məhlulu artığında həll olunur. Kofeinin ərimə temperaturu 334-237 dərəcə arasında olmalıdır. 80 dərəcə Selsiyum temperaturda daimi çəkər kimi qurutduqdan sonra bu temperaturu müəyyən etmək olar. Kofeinin enli təyinatı üçün ultrabənövşəyi sahədə spektrofotometri istifadə olunur. Belə ki, kofein xlorid turşusunda olan məhlulu
273 nanometre dalga uzunluğunda spesifik maksimum bulmaya malikdir. Kofein bir çox santin törəmələri kimi alkaloidlərə məxsus çöktürücü reaktivlərlə təmin oluna bilər. Kofein C və 2 xloridlə kofeinə təsir etdikdə hər iki maddənin ekvimolekulyar nisbətdə qarışığından ibarət ağ rəngli spesifik kompleks birləşmə əmələ gəlir. Kofein yeni təyinatı üçün infraqırmızı sahədə spektroskopiya istifadə olunur ki, preparatın infraqırmızı spektri ilə standart nümunənin infraqırmızı spektri oxşar eyni olmalıdır. Kofeinin təmizliyinin təyinatı üçün kənar alkaloidlər yoxlanır. Bunun üçün nazik tədqiqada xromatografi üsulu istifadə olunur. Preparatda tiabranin və tiafilin qatışıqları 0,5%-dən artıq olmamalıdır. Kofeinin miqdarı təyinatı üçün də müxtəlif üsullar istifadə olunur. Belə ki, su stirləmə üsulu istifadə olunur. Onun kimyası slaytda təqdim olunub. Spektrofotometriya üsulu, kompleksanometriya üsulu, selimetriya üsulu da spesifikdir. Onun da kimyası slaytda təqdim olunub. Yodometrik üsuldan istifadə edirlər kofeinin miqdarı təyinatı üçün. Kofeininlə yanaşı ona oxşar, yəni onun belə deyək də, həll olmasını təmin edən vacib bir duz forması var. Buna deyirlər kofein, benzoat, natrium. Kofein, benzoat, natrium ağ paraşoktur. İyisiz və zəif acı dadlıdır. Suda asan, spirtdə orta həll olur. Preparatı almaq üçün kofeini natrium benzoatının sulu məhlulunda qarışdırılıb 4-6 nisbətində quru qalığa qədər buxarlandırılır. Kofein, natrium benzoatın eyniliyin təyinatı üçün müxtəlif üsullar istifadə olunur. Təbii ki, tərkibində kofein olduğu üçün moleksit sınağı və tanrı məhlulundan reaksiyalar istifadə olunacaq. Preparatı quru qalığının əlimə temperaturunu təyin edirlər 232-234 dərəcə selsium arasında olmalıdır. Preparatı dəmir üçkloridin məhlulu əlavə etdikdə çəhrayı sarı rəngli spesifik kompleks maddə əmələ gətirir. Bu reaksiya benzoat yanına dair aparılan bir reaksiyadır. Preparat rəngsiz alovu sarı rəngə boyayır. Bu da təbii ki, natriumla bağlı olan, yəni tərkibində natriumun varlığı ilə bağlı olan bir təyinatdır. Kofein natrium benzoatın təmizliyi təyinatı üçün məhlulların, yəni preparatın məhlullarının rəngsiz və şəffaf olmalıdır. 20% sulu məhlulunun qaynar su hamamında 30 dəqiqə müddətində qızdırdıqda bulantı və ya çöküntü alınmalıdır. Miqdarı təyinatı üçün müxtəlif üsullar istifadə olunur. Belə ki, ultrabəyim şəyə sahədə spektrofotometriya üsulu, yodometriya üsulu, asidimetriya üsulu təbii ki, maddə natrium düz olduğu üçün çox asanlıqla asidimetrik üsulla təyin oluna bilər, yəni xlorid turşusundan birbaşa tiləməklə. Kofein mərkəzi sinir sisteminə oyandırıcı təsir göstərir, kardiotonik maddə kimi deməli istifadə olunur. Paraşok formasında və kombinan olunmuş preparatların tərkibində kofetanin, fentalgin, citramon və s. birləşmələr preparatların, yəni çox komponentli preparatların tərkibində istifadə olunur. Kofein natrium benzoat öz farmakoloji xüsusiyyətlərinə görə elə kofeinə bənzərdir, amma deməli o inyeksiya məhlulunda 10% və 20% deməli məhlullar şəklində, həmçinin tablet şəklində deməli istehsal olunur. Tiafilin purin törəməli olan alkaloidlərdən biri də tiafilindir. Ağ kristallik paraşoktur, iyisizdir. Suda 95% spirtdə, efirdə və xloroformda az, isti suda və 95% isti spirtdə asan, turşu və qərərlərdə həll olur. Tiafilinin eyniliyi təyinatı üçün bir sıra reaksiyalar istifadə olunur. İlk öncə moleksit sınağı təbii ki, necə ki deməli kofeində, elə də tiafilin də moleksit sınağını verir. Həmçinin tiafilinin təyinatı üçün kobalt xlorid və yaxud kobalt nitrat məhlulu əlavə edərək çəhrayı ağ rəngli çöküntü, yəni kobalt tiafilinlə kompleks maddənin əmələ gəlmə reaksiyası eyniliyi təyinatı üçün istifadə olunur. Spesifik təyinat üsulu kimi. Tiafilinin təyinatı üçün bir dənə də maraqlı reaksiya var. Bu, tiafilinin azoblyasının əmələ gəlmə reaksiyasıdır. Qeyd etmək istəyirəm ki, bu reaksiya ilk dəfə Azərbaycan Tibb Universitetinin əczaçılıq kimyası kafedrasının əməkdaşları Hafiz Əliyev və Bahadır Hüseynov tərəfindən təşrif olunur. Reaksiyanın mahiyyətinə onun ibarətdir ki, tiafilin 30-40% natrium hidroksid məhlulu ilə qayladırlar və onu əslində qalsa kimyəvi quruluşuna görə
imidazol törəməsi olan tiofilidinə çevrilir. Tiofilidin artıq purin yox, məhz imidazol törəməsidir. Əmələ gəlmiş tiofilidin sonra müxtəlif diazo komponentlər, məsələn, parvinflamin və s. spesifik azo törəmə, yəni azo boya əmələ gətirir və bu azo törəmə, bu azo boya civə ilə spesifik komplekslər əmələ gətirir. Özdə bu komplekslər bir-birə nisbətində əmələ gəlir. Yəni, həmin o əmələ gəlmiş kompleksin quruluşu, bax, bu slaytda göstərilmişdir. Və bu spesifik kompleks qırmızı bənövşə rəngli kompleksdir və bu reaksiya ilə çəltirilən həm enli təyinatı həyata keçirilə bilir, həm də fitokalorimetrik miqdarı təyinatı da aparıla bilir. Çəltirilənin əriməsi temperaturu 271-274 dərəcə Selsium arasında olmalıdır. Digər purin alkaloidlərindən, yəni kofeindən və teobramindən fərqli olaraq, çəltirilənin natrium nitratürsidin qələbədəki məhlulu ilə yaşıl rəng verir və deməli, turşunun artığı təsirindən bu rəng itir. Təfilin 8.5 pH-da, bunun üçün adətən barat bufer məhlulundan istifadə edirlər, 2.6 dixlor, xinon, xlor imiddən intensiv mavi rəngli boyanma verir. Bu da məlumdur ki, amilə gələn maddə indofenol boyasıdır. Təfilinin natrium duzu, gümüş duzları ilə səcəvi yarım şəffaf çöküntü verir. Qızdırdıqda çöküntü sıyıqlaşır, soyuqduqda isə yenidən bərk çiriyir. Bax, bu, deməli, həmin o çöküntünün quruluşudur. Ultrabənövşə sadə spektrofotometri üsuluna istifadə edirlər təfilin eyni təyinatı üçün. Qeyd etmək lazımdır ki, onun xlorid turşusunda olan məhlulu 272 nanometr dalğa uzunluğunda spesifik maksimum vermə xüsusiyyətinə malikdir. Həmçinin infraqırmızı sadə spektroskopiyada istifadə olunur və yenə də preparatın infraqırmızı spektrinə, standart ünlənin infraqırmızı spektri eyni olmalıdır. Təfilinin təmizliyi təyinatı üçün ilk öncə digər purin əsasları yoxlanılır və üzvü qatışıqların varlığı yoxlanılır. Təfilinin miqdarı təyinatını da bir neçə yıllarla həyata keçmiyorlar. Gümüş təfilinatın əmələ gəlməsi və xaric olan nitrat turşusunun nitratlaşmasına əsasən alkalometrik üsulu var, yəni xaric olunan nitrat turşusu sonra natrium hidroksidlə ətirlənir və bununla ekvivalent nöqtə müəyyən olunur. Spektrofotometrik üsul bunun üçün deməli, yoxlanılan preparatın və onun standart nümunəsinin deməli 272 nanometr dalğa uzunluğunda qələbli məhlulları, maksimumlar, optik sıxlıqları ölçülür. Serometrik üsulundan aparıla bilər. Təfilin spazmolitik, yəni damarları, bronxları genişləndirici təsirə malikdir. Müəyyən dərəcədə diuretik, mərkəzi sinir sistemində stimullaşdırıcı təsir göstərir. Miokardın yığılma fəaliyyətini artırır. Əsasən bronxolitik vasitə kimi qısa müddətli təsir göstərən dərman, adi dərman formasında deyil, uzun müddətli təsir göstərən dərman formalarında daha geniş istifadə olunur. Biz onu, məsələn, sərf edirəm, bu N-New, yəni yeni deməkdir, T-Astalin, T-Apec, T-Adilong, T-Atart, T-Atart related variantı da mövcuddur, sonra Retafil, Ventax və s. kombin olmuş dərman preparatlarının tərkibində bronkial astmanın kompleks müalicəsində, deməli, T-Afilin istifadəsini, spazmolitik kimi istifadəsini digər purin alkaloidlərinə 3-7 dimetil xantini olan teobramin aiddir. Teobramin ak kristallik paraşoktur. İlsiz və acı dadlıdır. Suda 95% spirtdə, efirdə, xloroformda çox az, isti suda az, duru turşu və qələvi məhlullarında asan həll olur. Teobraminin deməli, enli təyinatı üçün təbii ki, yenə murifsiz sınavı istifadə olunacaq. Təfilinin enliyin təyinləndə olan ikinci reaksiyonu aparırlar, yəni bu söhbət gedir kobalt kompleksinin əmələ gəlməsi. Sadəcə burada əmələ gələn kobalt teobraminat bozuntul mavi rəngli, deməli, çöküntüdür. Teobraminin təyinatı üçün həmçinin gümüşlə reaksiyada istifadə olunur, deməli, amoniak və gümüş nitrat məhlulları əlavə olunur. Bu zaman gümüş teobraminat əmələ gəlir ki, onu 80% temperaturda qarışdırdıqda
sıyğılaşır. Necə sərfində olduğu üçün nə soyuduqda isə yenidən bərkir. Bax bu reaksiya bu kimyası slaytda verilmişdir. Ötər bənövşəyi sahədə spektroskopiya teodraminin qərərli məhulları da 272 nanometr dağılımında maksimum spesifik maksimum vermə maksimum maliyyətlər. Deməli eyni zamanda infraqırmızı sahədə spektroskopiya da tətbiq olunur. Təmizliyin təyinatında 3 metrik santinin varlığı yoxlanılmalıdır. Miqdarı təyinatı üçün də müxtəlif üsullar istifadə olunur. Belə ki, təfilində olduğu kimi gümüş teobraminatın əmələ gəlmə və sonradan əmələ gəlmiş nitrat turşusunun nitratlaşdırılması natrium iodidinin, yəni konkret desə, alkalimetrik su tətbiq olunur, selimetrik su tətbiq olunur və ultrabənövşəyi sahədə spektroskopiya su tətbiq olunur. Yəni teobraminin miqdarı təyinatı elə təfilində olduğu kimidir. Teobramin spazmolitik maddədir, damarları və bronxları genəldə diuretik təsirə malikdir. Müxtəlif preparatların tərkibində vardır. Belə ki, teodibavirin, tefafillin preparatların tərkibində daxildir və spazmolitik vasitə kimi tibb təcrübəsində istifadə olunan vasitələrdən biridir. Necə ki, kofein deməli natrium benzoatla kofein natrium benzoat əmələ gətirir. Elə də tiafilinin də belə bir düzü var. Bu duz tiafilinin 1-2 esilin cəmin ilə əmələ gətirdiyi bir duzdur. 8-in 2-yə və yaxud 80% tiafilin, 20% esilin cəmin olan bir duzdur. Onu da qeyd edirəm ki, əvvəllər teobraminin də belə bir kompleks preparatı var idi. Salisil turşusundan kompleksi idi. Ona temisal deyirdilər, amma hazırda o preparat tibb təcrübəsində istifadə olunmur. Aminofilin və yaxud daha çox eufilin adına tanınan bir dərman preparatı tərkibində teofilin və esilin cəmini saxlayan dərman preparatıdır. Ağ və ya zəif rəngli, sarı rəngli, deməli, zəif amonyak iyili kristallik paraşoktur. Havadan karbon qazını udur. Nəticədə onun həll olması azalır. Suda həll olur. Preparatın suda məhlulu qərərli reaksiyalıdır. Deməli, aminofilinin, yəni eofilinin miqdarı təyinatı üçün müxtəlif reaksiyalar, eyni təyinatı üçün müxtəlif reaksiyalar istifadə olunur. Belə ki, müreksiz sınağı nəticəsində alqırmızı rəng alınır. Preparat miski sulfat məhlulu ilə spesifik bənövşəyi rəngli kompleks birləşmə əmələ gətirir. Bu reaksiya məhz silindiyanın hissəsinə aparılır. Qurudulmuş çöküntünün əlimə temperaturu 269-274 dərəcə Selsium olmalıdır. Bu, tiafilinə aid olan bir hissədir. Və filtrata qələr mühitdə benzoil salidlə təsir etdikdə dibenzoil, etilen, diamin çökür. Onu ayırırlar, etanolda kristallaşırıb yuyurlar və qurudurlar. O maddənin əlimə temperaturu 250-251 dərəcə Selsium arasında olmalıdır. Eofilinin miqdarı təyinatı üçün bir neçə üsul istifadə olunur. Tərkibində etilen cəminə görə nitratlaşma, yəni asidometri üsulların təyinatı aparıla bilər. Tərkibindəki tiafilini təyin etmək üçün gümüş tiafilinin əmələ gəlmə reaksiyası əsasında təyinatı aparıla bilər. Aminofilində tiafilinin ekspres üsullarında təyinatı aparıla bilər. Belə ki, aminofilini dimetil formamid və su qarışığında həll edib, üzərinə 0,1 mələr natrium hidroksidin suda məhlulu ilə titrləyirlər. Yəni, faktik olaraq söhbət gedir alkalimetrik üsulda. Eofilin bronxial astmada, bronxial spazmlarda, diuretik olaraq, işemik insultda, beyin qan dövranının xroniki çatışmazlığında və hipertenziyada istifadə olunan bir dərman preparatıdır. Biz onun tabletlər şəklində aptekdə 2 variantda, 2,4%-li vena daxili istifadə üçün inyeksiya məhlulları, adətən 5 və 10 ml həcmdə və 24%-li adətən əzələ daxili istifadə üçün 1 ml deyil. Deməli, inyeksiya məhlullarında istifadəsini görürük. Bronxial asma tutmalarında, bronxial spazmlarda onun istifadəsi dərhal həmin o tutmaların aradan qaldırılmasına və vəziyyətin normallaşmasına səbəb olur. Diprofilin haqqında məlumat vermək istəyirəm. Diprofilin və yaxud başqa cür 7-2-3 deoksipropil teofilin, yəni teofilin tələməsi kimi qiymətləndirilir. Deməli, acı dadlı ağ narın kristallik paraşoktu. Suda tədricən həll olur, əlimə temperaturu 158-163 dərəcə Selsiumdur. Preparatı almaq üçün natrium teofilinata, gliserin, mono,
klorhidridi, hidrini təhsil edirlər. Nəticədə deməli diprofilin sintezi olunur. Enli təyinatı üçün müxtəlif reaksiyalar istifadə olunur. Belə ki, mürəksiz sınağını verir. Preparatın qələm məhlulu ilə qaynatdıqda amoniak xaric olur. Xaric olmuş amoniakı biz ya deməli spesifik yerinə görə ya da qırmızı lakmus kağızının düzəlməsinə müəyyən edəcəyik. Bununla yanaşı preparata kalium bisulfit, yəni preparatı götürdük kalium bisulfitlə qarışıq alırıq və onu sınaq şinəsinə yerləşdiririk. Üzərinə təzə hazırlanmış natrium nitratrusit və pipirizinlə isladılmış fil bitiri kağızı yerləşdiririk, qızdırırıq. Kağız əlində göy ləkəmələ gəlir ki, bu da deməli qələvə təsirindən çəhrəyə rəngə çevrilir. Bu da deməli diprofilinin təyinatında istifadə olunan bir reaksiyadır. Təmizliyin təyinində teofilinin qarışığı yoxlanılmalıdır. Miqdarı təyinatda bir neçə üsulun aparılır. Belə ki, azota görə keldal sulu istifadə olunur və ya spektrofotometrik sulu istifadə olunur. Məhlulun sulu, preparatın sulu məhlulu 373 nanometr dalğa uzunluğunda spesifik maksimum idmaya malikdir. Diprofilin spazmolitik vasitə kimi deməli damarların və bronxların genişləndirici kimi istifadə olunur. Fabriş şəklində 10% injeksiya məhlulları şəklində istehsal olunur. Eyni zamanda tibb təcrübəsində bir kombin olunmuş preparat istifadə olunur ki, instenon preparatı. Bu preparat 3 komponentdən ibarətdir. Heksabenzin birinci komponentdir, etamivan ikinci komponent və etafilin üçüncü komponent. Yəni bu birləşmələr sırasında məhz etafilin purin törəməsidir. Etafilin haqqında, yəni bu komponentlər arasında məlumat vermək istəyirəm sizə. Deməli, belə ki, heksabenzin spazmolitik və damar genəndirici fəallığa malikdir. Taj damarları genişləndirir, beyin qan dövranını artırır, beyində metabolitik prosesləri yaxşılaşdırır. Etamivan quruluşu və farmakoloji təsirinə görə kalcəminə yaxındır, analeptikdir, mərkəzi sinir sistemini stimullaşdırır, yadınızda isə kalcəmin deməli pirizin törəməsi idi. Deməli, tənəfüsü və damarların hərəkət mərkəzini oyadır. Etafilin purin törəməsidir. Quruluşu və farmakoloji xüsusiyyətlərinə görə teofilinə və diprofilinə yaxındır. Beyin qan dövranını yaxşılaşdırır və damarların damar mərkəzini oyadır. İnsultda istifadə olunur. Deməli, draje, tablet və 2 ml-lik inyeksiya məhlulu şəklində deməli istehsal olunur. Yəni instenon məhz bu 3 dərman maddəsinin kombinasiya bir preparatıdır. Purin törəmələri sırasında geniş istifadə olan iki preparat haqqında xüsusi qeyd etmək istəyirəm. Xantilon nikotinat, kamplamin, teanikol adı ilə tanınan və pentaksifilin, daha çox trental, radamin adı ilə tanınan dərman preparatlarıdır. Xantilon nikotinat faktik olaraq deməli N2-oksi 3N-metil beta oksi etilamin propil, bax bu yan zəncirdir. Deməli 7-ci vəziyyətə birləşən teofilin nikotinatı. Yəni bu birləşmənin nikotin turşusuna əmələ gətirdiyi duzdur. Pentaksifilinə gəldikdə isə bu maddə 3-7 dimetil 1-5 oksaheksil santindir. Bu preparatlar akristalik paraşokdur. Suda və spirtdə az həll olurlar. Enli təyinatı üçün müxtəlif üsullar istifadə olunur. Belə ki, xantinol nikotinatın ərimə temperaturu 180-186 dərəcə Selsiyum arasındadır. Pentaksifilinin ərimə temperaturu 103-106 dərəcə arasında olmalıdır. Xantinol nikotinatın sulu məhlulu 272 plus minus 2, yəni 270-274 nanometr dalğa uzunluğu intervalında deməli maksimum 243-247 nanometr dalğa uzunluğunda isə deməli minimum deməli udma xüsusiyyətinə malikdir. Xantinol nikotinatın nikotinat üçün nazik təbəqədə deməli xromatoqrafik su istifadə olunur enli təyinatı üçün. Həm xantinol nikotinatın, həm deməli pentaksifilinin
təyinatı üçün hər içlik sanitin törəməsi olduğu üçün molekül sınağı aparılır. Pentaksifilin dargindor reaktivi ilə sarı nəhli çökün təmirə gətirir. İnfraqırmızı sahili spektroskopiya üsulu istifadə olunur pentaksifilinin təyinatı üçün. Təmizliyin təyini. Pentaksifilinin tərkibində kənar qatışıqlar 1%-dən çox olmamalıdır. Sanksional nikotinatın tərkibində isə tərfilinin miqdarı 0,5%-dən çox olmalıdır və bunun üçün nazik təbəqəli xromatografiya üsulundan istifadə edirlər. Deməli, miqdarı təyinat üçün süs, deməli, tirlənmə üsulundan istifadə olunur. Məsələn, sanksional nikotinatın misalında o üsulun kimyası verilmişdir. Hər iki preparat, deməli, neotrop spazmolitik vasitələr kimi ətraf və beyin damarlarının patologiyalarında istifadə olunur. Diabetik angiopatiyalarda qan damarları tonusunun pozulması zamanı, eşitmənin funksional pozulması zamanı istifadə olunur. Xantinal nikotinat özündə tiakilin və nikotin turşusu qrupu preparatlarının təsirini birləşdirir. Pentaksifilin isə adenazin reseptorlarını blokadaya alır və fosfodiesteraza fermentinin təsirini ləngidir. Xantinal nikotinat əsasən tablet, İnyeksiya məhlulu şəklində pentaksifilin isə tablet, draje, inyeksiya məhlulu şəklində istehsal olunur. Guanin törəmələri, guanin törəmələri, deməli, guanin, başqa cür 2 amin, 6 oksipurin kimyə baxımından 2 amin, 6 oksipurindir. Guanin keton və enol formalarında ola bilər. Buna müvafiq olaraq tibb təcrübəsində onun hər iki formaları, həm keto formaları, həm də enol formaları tətbiq olunur. Yəni, hər iki formada olan preparatlar tətbiq olunur. Qeyd etmək lazımdır ki, guanin törəmələri, yəni daha düzgün desək, onun nukleyin turşularının antimetabolitləri konsepsiyası əsasında hazırlanmış törəmələri spesifik virus əlinə təsirə malikdir və ona görə də hazırda tibb təcrübəsində məhz bu baxımdan istifadə olunurlar. Ümumiyyətlə, guanin nukleyin turşularının hidrolizi və yaxud 2-8 dixlor hipoksantinə amoniakla təsir etməkdən sonra hidrogenləşmə nəticəsində alınır. Guanin törəmələri sırasında tibb təcrübəsində istifadə olunan preparatlara aciklavir, zaviraksadinin tanıyırıq brend adıyla və qantiklavir, tinerin adına tanınan dərman preparatları deməli istifadə olunurlar. Aciklavir 2H hidroksi etoksimesil guanin, qantiklavir 1-3 dihidroksi 2 propil metoksi guanin. Qantiklavir natrium düzü şəklində istehsal olunur. Hər iki preparat akristallik paraşokdur. Qələvlərin və mineral turşularının suda məhlulunda həll olurlar, suda və etanolda az həll olurlar, əksər üzvü həlləcilərdə praktik həll olunurlar. Aciklavirin ərimə temperaturu 350 dərəcədir, özə ərimə prosesi parçalanmaya ilə qeyd alınır. Bu preparatlarının fiziki kimyəvi göstəricilərə əsasən və purimin tələmələrində olduğu kimi analizi həyata keçirilir. Onların eynilik və miqdarı təyinatı üçün infraqırmızı sahibli spektroskopiya, ultrabənəfşəyə sahibli spektrofotometriya, istifadə olunur. Həmçinin nazik təbəqədə xromatografiya və yüksək effektivli mayə xromatografiyası istifadə olunur. Hər iki preparat DNT-nin purin nükleozidi komponenti olan dezoksiguaninin bənzəridir. Bu maddələr quruluşuna görə bənzərliyi onların virus fermentləri ilə əlaqəyə girməsinə, sonra isə virus artmasının, yəni replikasiyasının dayandırılmasından səbəb olur. Yəni, beləliklə, bu maddələr müxtəlif viruslarda nukleyin turşularının replikasiyasını inhibə edərək deməli, virusit təsirə malik olan preparatlardır. Ona görə də həm aciklavir, həm qantiklavir virus əleyhinə vasitələr kimi istifadə olunurlar. Herpes simplex, Dəmirov virus deməli, zamanı istifadə olunur. Qazanılmış immun çatışmazlığı sindromu zamanı, orqan transplantatlarından sonra keratitlərdə, pneumoniyada, kolitdə tətbiq olunurlar. Aciklavir əsasən infuziya üçün məhlul şəklində, həmçinin tabletlər, mərhəm, krem şəklində istifadə olunur. Qantiklavir isə flakonlarda, yəni natrium düzü şəklində flakonlarda və kapsullarda deməli, istehsal olunur. Purin törəmələri mövzusunu davam edərək keçirik
tibbdə istifadə olunan purin nukleozidlər. Qeyd edim ki, deməli, əgər bilirik ki, tibb təcrübəsində ümumiyyətlə çox geniş istifadə olunan qruplara müəyyən preparatların nukleozidləri və nukleozidləri aiddir. Purin nukleozidləri sırasında bizim üçün maraqlı olan preparat qrupuna ilk öncə deməli aiddir. Adenozin fosfat, fosfaden, AMF adıyla tanınır. Adenozin trifosfat turşusu, fosfadiyon, ATF adıyla tanınır. Və digər preparat da, yəni ribaksin preparatıdır ki, adenozin adıyla biz o preparatı tanıyırıq. Adenozin fosfat, adenozin trifosfat. Təbii ki, fərqli cəhətlər ondan ibarətdir ki, adenozin monofosfatda bir fosfat turşusunun qalığı, adenozin trifosfatda isə 3 fosfat turşusu qalığı olacaq. Adenozin fosfat iyisiz akristallik paraşoktur. Suda az 1% natrium hidrokarbonat məhlulunda həll olur. Adenozin fosfatın təyinatı üçün, yəni enli təyinatı üçün müxtəlif sular istifadə olunur. Rütəbənəfşəyə sahədə spektrofonitli üsulu istifadə olunur. Adenozin fosfatın xlorid turşusunda olan məhlulu 255-259 nanometr dalğa uzunluğunda spesifik maksimum uzvar verilmə xüsusiyyətinə malikdir. Digər maraqlı reaksiya şəkərlərə dair təyinatdır. Belə ki, preparatı qatı mineral turşusu təsirindən furfurol törəməsi verir ki, bu törəmə də sonra oksidləşdirici kimi dəmirüç xloridin iştirakı ilə fenol təbiətli maddələrlə, məsələn, orsinlə, orsinlə bir başqa cür 5 metr rezarsin deyirik, rezarsin və yaxud alfa-naftı olan aşkar etmək olar spesifik deməli, maddə əmələ gəlir və bu maddələr rəngli maddələrdir. Məsələn, aurum boyası əmələ gəlir reaksiya nəticəsində və bu əmələ gəlmiş aurum boyası yaşıl rəngli spesifik deməli, maddədir. Həmçinin deməli, adenozin monofosfatın təyinatı üçün nitrat turşusu ilə 5 dəqiqə qaynadırıq və bu zaman deməli, alınmış məhlul fosfatlara dair müsbət reaksiyanı verir. Adenozin monofosfatın təmizlik təyini üçün təyinində adenin, adenozin, adenozin difosfat turşusu və deməli, ultrabənövşəyi sahədə digər uçucu qatışıqların varlığı yoxlanılmalıdır. Adenozin monofosfatın miqdarı təyinatı üçün spektrofotometrik usul istifadə olunur. Belə ki, maddə deməli, 275+-2 nanometr dalğa uzunluğunda onun spesifik optik sıxlığı öyrənilir və onun qeyd edirəm ki, xüsusi udma göstəricisi bu dalğa uzunluğunda 435-ə bərabərdir. Adenozin fosfat bir çox oksidləşmə reduksiya proseslərini tənzimləyən kofermentlərin tərkibinə daxildir. Damarlara genəlcə təsir göstərdiyindən endartritdə, tromboflebitdə, venaların trombozunda, ürəyin işimi xəstəliyində istifadə olunur. Tablet şəklində və inyeksiya məhlulu şəklində deməli, istehsal olunur. Adenozin trifosfat turşusu əzələ fəaliyyətində əhəmiyyətlidir. Əzələrin distrofiyası zamanı maddələrin mübadiləsinin pozulması ilə əlaqədar baş verən patoloji proseslər və yaxud atrofiyasında infarktdan sonra kardiosklerozda, periferik damarların spazmlarında tətbiq olunur. İnyeksiya məhlulu şəklində istehsal, deməli, 1% məhlulu şəklində istehsal olunur. Digər purin nukleozidlərinə ribaksin, inozi F, inozin adına tanınan 9 beta D, riba, foranazil, hipoksantin və yaxud başqa cür biz ona deyə bilərik, hipoksantin, ribazid. Bu maddə geniş istifadə olunur. İnozin, hipoksantinin riba, foranazil törəməsidir. Orqanizmdə əsasən təbii metabolit olduğuna görə kardiologiyada, yəni kardioloji təcrübədə metabolik müalicəvi vasitə kimi istifadə olunur. İnozin, bacillus subtilus mikroorqanizmləri tərəfindən hasil olunur. İnozin mikrobioloji sintez üsulu ilə də alınır. Sonra isə təbii məhlullardan fiziki kimyəvi sularla çıxarılır. Əsasən, deməli, həlləcilərin dəyişmə üsulu ilə. Efirdə və xlorofonda praktik olaraq həll olunur. Ağ və ya ağ sarıyaşalar kristallik paraşoktur, acı dadlıdır. Suda orta, spirtdə çox az həll olur. İnozinin enli təyinatı üçün bir neçə üsul istifadə olunur. Belə ki, preparatın təyinatı üçün deməli, ultrabənəfşə sahədə spektrofotometriya üsulu istifadə olunur. Preparatın suda məhlulu 248-250 nanometr dalğa uzunluğunda maksimumlar verir və qeyd etmək lazımdır ki,
Burada nisbət, yəni 1.6, yəni 250 və 260 nanometr dalğa uzunluğunda olan nisbət 1.6, 1.8 arasında olmalıdır. Deməli, adenozin monofosfatda olduğu kimi şəkərlərə aid reaksiya verir, yəni azoboya reaksiyası. Enerjinin xüsusi fırlatması mənfi 47-54 dərəcə arasında olmalıdır. Bunun üçün sulu məhlullar təyin olunur. İnfraqırmızı sahədə spektroskopiya aparılır. Preparatın infraqırmızı spektri ilə standart nümunəsinin infraqırmızı spektri eyni olmalıdır, oxşar olmalıdır. Yüksək fleksibilin maya kromatografiya üsulu ilə enerjinin və standart nümunələrinin zirvələri, yəni eyni olduğu yoxlanılır. Enerjinin təmizliyi təyinatı üçün yüksək fleksibilin maya kromatografiyası aparılır. Preparatda hipoksantin və guanazinin deməli miqdarı 2.5%-dən artıq olmamalıdır. Ribaksinin miqdarı təyinatı üçün spektral atentik usul istifadə olunur. Təyinat 249 nanometr dalğa uzunluğunda sulu məhlullarına aparılır. Ribaksin anabolik maddədir. Ürəyin işinlik xəstəliyində, qaraciyər xəstəliklərində, hipoksiya əleyhinə təsirə görə qalatomada tətbiq olunur. Tablet şəklində və injeksiya məhlulları şəklində istehsal olunan dərman preparatıdır. Purinin antimetabolik tipli preparatları da tibb təcrübəsi üçün çox maraqlıdır. Belə ki, bu preparatlardan 3 preparat, mercaptopurin, azatiapirin və pumitepa tətbiq olunur. Bu birləşmələr purin tərəmələri olan antimetabolik preparatlardır. Mercaptopurin, purin, 6-tiol monohidrat şəklindədir. Sarı kristal palaşoqdur, iyisizdir. Suda və 95% spirtdə praktik həll olunur. Qaynar suda, qələvi və amonyak məhullarında, duru sulfat turşusunda həll olur, duru xlorid turşusunda az həll olur. Mercaptopurini sintez üçün hipoksantindən istifadə olunur. Belə ki, hipoksantinə susuz pirizin mühitində difosfor pentasulfitdə təsir edərək, 6 merkaptı, yəni 6-cı vəziyyətdə merkaptopurin qrupu yerləşdirərək 6 merkaptopurin əldə edilir. Enli təyinatı üçün istifadə olunan reaksiyalar təbii ki, həm burada purinlər nəzər alınacaq, həm də tərkibində olan merkaptopurin nəzər alınacaq. Belə ki, preparatın qələvidə olan məhlulu təzə hazırlanmış natrium nitratosid məhlulu ilə sarı yaşlı rəngli deməli, məhsul verir, xlorid turşusu ilə turşu altında rəng tünt yaşıla keçir. Eyni zamanda merkaptanlar, yəni müxtəlif kationlarla çətin həll olan merkaptitlər əmələ gətirirlər. Məsələn, merkaptopurinə ilk öncə hidroksandinlə təsir edilir, amonium duzunu alırıq, sonra onun gümüş deməli duzunu alırıq ki, alınmış maddələr deməli sarı rəngdədir. Merkaptopurinin amonyakdakı məhlul üzərinə eyni miqdardan mis xlorid hidroksilamin hidroklorid əlavə etdi, yəni yuxarıda olan reaksiyanın mislə istifadə edilməli variantı bu zaman narıncı sarı rəngli çöküntü əmələ gəlir. Preparatı etanolda həll edib, üzərinə civə asitatın etanolda olan məhlulun əlavə etdisi ax çöküntü əmələ gəlir. Mercaptopurinin enli təyinatı üçün ultrabənövşəyə sahədə spektrofotometri üsulu tədqiq olunur. Maddə, xlorid turşusunda olan maddənin məhlulu 255 və 325 nanometr dalğa uzunluğunda spesifik qurma verir. Eyni zamanda mercaptopurinin enli təyinatı üçün həmçinin infraqırmızı sahədə spektroskopiya üsulu istifadə olunur və preparatın infraqırmızı spektrinə standart nümunənin infraqırmızı spektri eyniyə uyğun olmalıdır. Mercaptopurinin təmizlik təyinatı ultrabənövşəyi sahədə spektrofotometri üsulunda aparılır. Bu zaman tərkibində sərbəst hipoksantinin spesifik qatışıq kimi deməli olmaması yoxlanılmalıdır. Mercaptopurinin miqdarı təyinatı bir neçə üsulla argentometriya, folqat variantı ilə, yodometriya üsulu ilə və mikrometriya üsulu ilə aparılır. Mercaptopurin purin analoqları olan antitavirat qrupuna aid olan bir preparatdır. Sitostatik təsirə malikdir. Ona görə də kəskin lekozlarda geniş istifadə olunur və tablet şəklində istehsal olunur. Purin antimetabolitlərinin digər nümayəndəsi azatiapirin preparatı, başqa cür yumran adı ilə tanıyırıq biz bu maddəni. 6-1 prim metil, 4 prim nitra, imidazolil, 5 mercaptopurin. Açıq sarı yaşıl açalar kristalik paraşoqdur. Suda və spirtdə praktik həll olunur. Qələm məhlullarda asan həll olur. Enli təyinatı üçün müxtəlif reaksiyalar istifadə olunur. Belə ki,
azad çərfinin molekulundakı nitro grup, deməli sink tozu ilə turş mühitdə amin qrupa qədər reduksiya olunur. Yəni belə deyək də nəticədə maddə amin xüsusiyyətini götürür və sonra həmin amin qrupu diazolaşdırılır və betanatolundan spesifik deməli azoboya əmələ gətirir ki, bu reaksiya deməli nəticəsində çəhrayı rəngli, yəni betanatolundan bu təyinat aparanda çəhrayı rəngli azoboya əmələ gəlir. Preparatı xlor turşusunda olan deməli məhlulu 280 plus minus 2 nanometr dalğa uzunluğunda maksimum hissətlə malikdir. Preparatın ərimə temperaturu 241-248 dərəcə selsiyumda olmalıdır. Həmçinin azatiyafirinin miqdarı təyinatı üçün infraqırmızı sahibi spektroskopi üsulu istifadə olunur. Təmizlik təyini aparılır. Bunun üçün tərkibində sərbəst 6 mekartofilinin qatışılığının olmaması yoxlanılır. Miqdarı təyinatı 2 üsuldan aparılır. Spektrofotobitriya üsulu və sustirilmə üsulundan aparıla bilər. Antimetabolit preparatdır. Sitostatik və immunodepresiv fəallığa malikdir. Orqanların köçürmələri zamanı, transplantasiyaları zamanı toxuma uyuşmazlığını aradan qaldırmaq üçün tətbiq olunur. Tablet şəklində istehsal olunur. Digər antimetabolit preparata pumitepa, popurin adına tanınırlar, birləşmə aiddir. Kimyə baxımından 6 dietilen, imid fosfamid, 2 dimetilamin, 7 metilpurin. Ağ və ya zəif yaşıl sarıya çalan ağ kristallik paraşoktur. Suda və spirtdə həll olur. Molekulunda DNT-nin struktur elementləri olan alkilləşdirən etilenin qrupu vardır və bu qrupla deməli pumitepa başqa preparatlardan fərqlənir. Enli təyinatı üçün preparatın üzərinə duru nitrat duruşu əlavə edirlər, fosfatlara aid reaksiyona aparırlar. Preparatın suda məhlulu üzərinə dragindop reaktivi əlavə edirlər, narıncı rəngli məhsula nələ gəlir. Pumitepa enli təyinatı üçün həmçinin ultrabənimşahı sahədə spektroskopiya istifadə olunur. Preparat spesifik olaraq deməli onun deməli spirtdə olan məhlulu 324 nanometr dalğa uzunluğunda spesifik maksimum verir. Miqdarı təyinatı üçün süz müddətlənmə istifadə olunur. Pulin onkoloid analog olan antimetabolit preparatı stratosik təsirə malikdir. Şiş əleyhinə maddədə kəskin dekozlarda tətbiq olunur və inyeksiya məhlulu şəklində istehsal olunur. Və purin törəmələrinin digər bir nümayəndəsi kimyə baxımdan pirazola pirimidin törəməsidir. Yəni pirimidinlə pirazolun birləşməsi nəticəsində heterosiklik sistemə ilə gəlir. Kimyə quruluşuna görə 9H purinlərə yaxındır. Bu birləşmə allopurinol. Allopurinol biz ona deyə bilərik 1H pirazola 3-4D pirimidin 4O və ya digər formasına 1-5 dihidro 4H pirazol 3-4D pirimidin D10. Allopurinol 2 tautomer formada olur və bunların qarışımından ibarətdir. Ağ, narın kristallik paraşoktur. Suda və spirtdə çox asarlı olur, efirdə həll olmur. Qələyə məhlullarında həll olur. Preparatın üzərinə az miqdarda natrium hidroksid məhlulu əlavə edib, polir turşusu ilə durlaşdırırlar. Alınmış maddə ultrabənimşahı sahədə 250 nanometr dalğa uzunluğunda maksimum, 231 dalğa uzunluğunda isə minimum vermə xüsusiyyətinə malikdir. Və onların arasında nisbət 0,52, yəni optik sıxlıqların nisbəti 0,52-0,62 arasında olmalıdır. Allopurinolun deməli enli təyinatı üçün infraqırmızı sahədə spektroskopiya müqayisəli şəkildə istifadə olunur standart nümunə ilə. Allopurinolun duru qələvdəki məhlulu üzərinə gümüş nitrat məhlulu əlavə etdikdə ağ çökün təmələ gəlir. Bu da nəyə bağlıdır? Allopurinolun spesifik gümüş düzünün əmələ gəlməsinə bağlıdır. Həmin o əmələ gəlmiş çöküntü sonra amoniak məhlulunda həll olunur. Allopurinolun qələvdəki məhlulu üzərinə kalium tetrayod merkurat deməli qələvli məhlulu əlavə etdikdə, yəni nesil reaktivi əlavə etdikdə qaynadırlar. Bir müddət saxlandıqdan sonra sarı çöküntü əmələ gəlir. Allopurinolun miqdarı təyinatı üçün süz müddətlənmə istifadə olunur. Yəni söhbət gedir deməli süz müddət alkalimetriyadan. Allopurinol
Xantin oksidaza fermentinin səcəli inhibitoridir. Bu ferment hipoksantinin xantinə və xantinin sidik turşusuna çevrilməsində iştirak edir. Bununla əlaqədar alafrilonun təsirində qan zərdabında, toxumalarda və böyrəklərdə uratların əmələ gəlməsi zəifliyi, yəni azalır, beləliklə onların toplanmasını qarşılanır. Bununla da əlaqədar alafrilonun istifadəsi nəticəsində sidik turşusunun sidiklə xaric olması azalır, hipoksantinin və xantinin xaric olması artır. Ona görə də alafrilon podaqralı müalicəsində sidik daşı xəstəliklərində istifadə olunur, tablet şəklində buraxılır. Beləliklə, bugünkü mühazirəmiz purin törəmələrinə həsr olundu. Purin törəmələri, onların nukleozidlərini, antimetabolik tipli preparatlarını və guanin törəmələrini özündə birləşdirdi. Diqqətinizə görə minnətdarım.